Hazırda 9900 aktiv koronavirus daşıyıcısının olduğu Almanya'da yeniden sertleştirilmiş karantin rejimine keçilmesi meselesi müzakirə olunur. Reportun Avropa Bürosunun məlumatına göre Federativ Respublikada indiyə qədər 9200 nəfər infeksiyanın qurbanı olub. En acınacaqlı vəziyyət isə Azərbaycanlıların da kompakt yaşadığı Şimali Reyn-Vestfaliya əyalətindədir. Hazırda bu federal torpaqda aktiv koronavirus daşıyıcılarının sayı 4000'i keçib. Yeni tədris ilinin başlaması isə ən çox valideynləri narahat edir. Çünki Mecklenburg-Ön-Pomerania əyalətində keçən həftə yeni tədris ilinin başlamasıyla məktəblərin birində müəllim və şagirddə koronavirus tapılıb. Bundan sonra məktəb yenidən bağlanıb, şagirdlər evlərində karantinə alınıblar.